Beyde Dadaşova özünde neyi beğenir, neyi beğenmir? Ben ümumiyyətən neyi beğenmirəm? Bəlkə özündə. Özümdə neyi beğenmirəm? Tez insanlara yani çox isti yanaşmağım və inanmağım. Tez inanıram. Özüm kimi bilirəm. Öz ürəyimə tez bırakıram o insanları və artıq onlar da mənim ailə üzvlərimə çevrilməyə başlayanda buradan zərbə alıram. Hər zaman belə olub. Yəni mən özümü tanıyandan demişəm, bax bu gün durmuşam, düşəm qutardı, bitdi. Zaydə belədir, belədir, belədir. Yenə də alınmır. Yəni bu yəni artıq deyir 7-də nə edim, 70-də də Allah nə qədər ömür versə mən belə də gedəcəm. Bu xüsusiyyəti özümdə artıq sevməməyə başladım. Çünki deyirəm, yox, bu deyil. Yəni görürsən ki, alınmır da. Etmə bunu, amma yəni bəs nəyi bəyənirsiz özünüzdə? Nəyi bəyənirəm? Nə bilim? Gözəlliyi yaşamağa deyir, həyat gözəldir yaşamağa bacaran üçün. Yəni ki mən insanlara həmişə müsbət enerji ötürmüşəm. Hər zaman dürüst olmuşam. Hər zaman nəyəmsə elə də olmuşam və bunu bəyənirəm özümdə. Heç peşman da deyiləm. Belə də davam edəcək. Çünki belə dünyaya gəlmişəm və heç də bax özümə o barədə özümə güvənirəm ki, mən yanlış bir hərəkət etmirəm. Hər zaman yəni Allah bir yerdən bağlasa da mütləq bir yerdən qapını açır belə insanlar üçün. Gec olur, güc olur. Yəni mən düşünürəm ki, qoy yavaş-yavaş olsun, amma gözəl olsun. Belə birdən partladı, çıxdı, vay vay vay, getdi hər şey. Elə insanlar tez də sönür. Amma bax özgüvən yenə gəlir. Mən bilirəm ki, mən buna əminliklə deyə bilərəm ki, mən heç vaxt sönməyəcəm. Mən elə belə də qalacağam. Özgüvən, özgüvənin nümunəsi. Bax o süsəti özümdə sevirəm.